bir məsələni deyəcəm, reaksiyanızı alın, tamam. İş yerlərində işçi tələb olunur 30 yaşa qədər qadınlar, qızlar, hətta 25 yaşa qədər. Bax, bu məsələyə münasibətinizi almaq istəyirəm. Nədir bu məsələ? Yəqin iş yerləri məsələsini görürsünüz. Hətta dayı axtaranda, evə xidmətçi axtaranda belə bu fikir 30 yaşa qədər, 35 yaşa qədər. Artıq bu yaşı keçdisə, səni qəbul etmirlər. Cavan gənc istəyirlər də deyək də. Bu məsələyə Samirə münasibətini. Faktura məsələsi. Görünür, indi vizuallıq daha çox ön plandadır. Hər yerdə... Amma kişilərlə bağlı yoxdur ya bu. Hə, qadınlarla bağlı. Bu nədir? Qadına qarşı nə münasibətdir bu? Qadın həmişə mərkəz... obyekt olaraq mərkəzdədir. Bütün hər yerdə də qadınların görünüşü, fakturası çox böyük rol oynayır. Gənclik də bu fakturanın önəmli bir hissəsidir də. Yəni, gənc olan, təbii gənc olan... Yəni, beyin deyil də, zahiri görünüş. Beyin önəmli deyil. Görünüş, bəli. Məsələn, görünüşü bir çox yerlərdə mən də işitmişəm ki, o elanlarla mən də rastlar. 35 yaş həddi yoxdur artıq, 30 yaş həddi. 30 yaş həddi. 30, bilməm, 30-dan sonraki qadınlar nə iləməlidir, hard işləməlidir, nə işlə məşğul olmalıdır. Görünür, bizim... Absurd bir dress code-dur da, absurddur yəni, bildiyimiz. Yox, vizuallığa biz ümumiyyətlə çox meyilli. Şəxsən mən, misal üçün, hansısa bir işçi götürsəm bir xanım, ya evimə dayə götürsəm, misal üçün, nəvəmə, ya evladıma, mən heç vaxt 30 yaşına kimi, 35 yaşına kimi dayə götürürəm. Cəmiyyətdəki münasibətdən, cəmiyyətdəki qadına olan münasibət. Yaş qoyur, kişiyə qoymur. Yaş, qadın satılıq malıdır mı? Qadın, yəni qadına bu münasibəti mən qəbul edə bilmirəm. 30 yaşın keçdisə işə yaramırsan. Təəssüf ki, qadına münasibət biraz fərqlidir. Nədir təftəri şuurundakı qadına olan münasibətdə 30 yaşı keçən qadını işlətmək istəmir? Açıqı, mən onu tam olaraq məndə alam. Amma mən bilirəm ki, vizuallığa maraq... Təbii, polisə də müəyyən bir yaş həddində götürülür. Polisə işə götürülür. Əskəriyə də müəyyən bir yaş həddində çağırılır. O qəbildən də bu həmin düzgün bir haldır ki, həm estetika, həm gözəllik, həm uzun boylu. Bu təbii də Allahın verdiyi nimətdən cəmiyyət üçün də istifadə olunur. Qəşəm əli, dayəliyə nə olur? Neyinə lazımdır onun dayəni, 35 yaş olsun? Neyinir uzun ol, model gətirir evinə? Neyinəcə dayəli? Gözəllik həm yaxşıdır. Dayə ilə uzun, bax evinizə uzun boy dayə gətirdiniz. Gözəllik həmçə, uşaq da dayənin gözəlliyinə baxır, gözəllik. Görürsünüz də sosial şəbəkələrdə yazılar ki, hansısa bir xanım getdi elanla hansısa bir işə və o işi ona təqdim eləyən, misal üçün bir müdür deyəkmi, ya nə deyəkmi, başqa bir fikir söylədi o xanıma. Belə şeylər olur ya ki, oxumusuz, yazılır belə bir şeylər. Nə qədər ki, o internet dövründən, nə qədər müasirlikdən danışsaq da, təəssüf ki, bizim cəmiyyətdə qadına münasibət hələ də dəyişməz olaraq qalır və həmin o iş yerləri ki, deyilir, oranın böyük faizlərində problemlər olur. Yəni, biz görmürük onu, eşitmirik, amma problemlər ya işə gedirlər, o qadına pis münasibət olur, nalayıq münasibət olur, ya təhqir olur, ya alçaltma olur, yəni qadına münasibət bizim cəmiyyətdə hələ də dəyişmir.